Salam, mən Sevinç Abbasova, illüstrator, rəssam, qrafik dizayner. Ukraynada doğulmuşam, orada yaşayıram hal-hazırda. Yəqin bu klassik bir hekayədir. Uşaqlıqdan çizməyi sevirəm və çox maraqlıdır ki, mən bunu seçdim axırda. Amma artıq 15 yaşdan sonra bir rus söz var, осознанность gəldi, yəni anlayış gəldi. Mən bunu niyə eləyirəm, nə üçün edirəm? Və elə qrafik dizayn mənə illüstrasiyaya yol açdı və hal-hazırda illüstrator kimi fəaliyyət göstərirəm. Fərhad Nikifam, 87-ci ildə doğulmuşam. Rəssamlıq Akademiyasının Qərb Universitetinin məzunuyam. Əsasən rəngkarlıqla məşğulam. Mən isə prosto belə planlaşdırırdım ki, nə vaxtsa bir boş vaxtım yarananda gələcəkdə, hansı uzaq bir gələcəkdə özüm çox hobbi kimi məşğul olaram rəngkarlıqla. Amma belə alındı ki, bir təqribən 4 il, bəlkə də biraz çox müddət əvvəl həvəs yarandı, bəlkə də çoxlu boş vaxt oldu. Ona görə biraz intensiv məşğul olmağa başladım rəngkarlıqla və proses də xoşuma gəldi, alınan rezultatlar da xoşuma gəldi. Ona görə hələ ki davam elətdirirəm. Belə. Mən də özümə belə ad fikirləşmişəm, o da ethnical exploration'dır. Çünki mən Ukraynada doğulmuşam, orada yaşayıram, amma qan Azərbaycandır, pasportda Ukrayna yazılıb. Yəni, məndə dissonans yaranırdı da. Və mən istəyirdim özümü tanıyam, öz mədəniyyətimi, ölkəmi. Və başladım mədəniyyətdən, kinolar, musiqi, yəni hər bir sənətçidən başladım. Və illüstrasiyalarımı demək olar ki, Azərbaycanla bağlı olan tematikalara həsrləmişəm. Yəni 90% ona həsr olunub. Sonra o birisi tərəfidir, qara tərəfi, o problemlərdir, diskriminasiyadır və hal-hazırda fokuslandığım mövzular qadın haqlarıdır, ən böyük. Və oradan axırda bütün minority olan qruplardır. Çalışıram, nə deyirlər ona, volontyor kimi, yəni həvəskar kimi kömək edeyim, illüstrasiyalar çəkim və bu qruplara dəstək olum. Məndə estetika rol oynasa da çalışıram ki, yəni təkcə estetik xüsusiyyətləri ilə fərqlənməsin. Əsər hansısa özündə bir arxasında bir məna daşısın və buna görə belə bir özümə uyğun format seçmişəm ki, həmin formatda bir əsərin içərisində mənə rahat olsun ki, bir neçə mövzulara toxunmaq və bu mövzular da aktual mövzular ola bilər, hansısa sənin qeyd elədiyin, məsələn, minority problemləri ola bilər, hansısa siyasi məsələlər ola bilər və çox rahatdır mənim üçün bu formatda işləmək. Məncə şəxsi təcrübə yəni tam olaraq sənin işindən ibarət ola bilər. Məncə bu hətta vacibdir. Çünki mən deyə bilərəm ki, yəni mənim təcrübəm, mənim həyatım, uşaqlığım, travmalarım, bunlar hamısı mənim işlərimdə var. Amma şərt deyil. Yəni mən çox rəssam tanıyıram ki, onlar sırf estetika görür bunda və onlar ömür boyu bu işlə məşğul olurlar və belə pis çıxmasın, dərin mövzulara girmirlər də. Və onun üçün də mən şəxsən düşünürəm ki, şəxsi təcrübə vacibdir, yəni o məni cəlb eləyir. Məncə də çox vacibdir, mən də çalışıram ki, hər hansı bir məqamı öz işlərimdə orada əlavə eləyim, şəxsən özümlə bağlı olan. Çünki ümumiyyətlə mən fikirləşirəm ki, necə o məşhur art kritik var da, Jerry Saltzmanın dediyi kimi, if you don't do it for yourself, it won't work. Yəni, istər-istəməz şuur-altı da orada rəssamın hər hansısa bir həyatında yaşadığı an orada öz əksini tapacaq istər-istəməz. Amma yəni, müasir dövrdə, məsələn, Azərbaycandakı sənətçiləri götürsək, biz çalışırıq ki, onlar hansısa bir təhsil alandan sonra və təhsili bitirəndən sonra, deyək ki, 4 ildən sonra hansısa bir iş təqdim eləsinlər. Amma nəzərə alsaq ki, o belə bir yaş dövrünə düşür ki, həmin şəxsin, yəni o başçısı həyatında heç bir experience yoxdur, adi, yəni ciddi bir sevgi də yaşayır hətta o dövrdə. Yəni biz ondan həddən artıq çox böyük şeylər tələb edirik və nəticədə də biraz belə problemli alınır. Ona görə insan bir həyatında bir yaşamalıdır, öz istədiyi kimi bir hisslər keçirməlidir ki, bunu əsərlərində məncə ifadə edə bilsin.
bir kinoya baxmışdım, Gift Shop. Bəlkə görmüsən, orada street art haqqdadır, yəni Banksy'dir zadı bunlar haqqdadır və o məni o qədər ilhamlandırdı. Yəni sərbəstlik verdi. Heç kəs sənə qiymət verməmiş kimi çək, heç kəs baxmamış kimi çək. Və hardasa o mənə güvən verdi və mən artıq qorxmadım ki, burada kollecdə oxuduğum zakonlardır, ya qurmalardır, onun kimi deyil də. Yəni bunun gözəlliyi buradadır. Çünki sən əgər finansivi bir şey görsən orada məqsəd, artıq sən ona vaxt ayırmırsan ki, əməlli research aparasan və yaxud qaleriyalara gedəsən, işlərini göstərəsən. Yəni kapitalizm incəsənətə əməlli başlı zərbə vurubdu və yəni o insan yəni bunun nümunəsidir. Mən düşünürəm ki, filmə baxmasam da, yəni kapitalizm cəhətdən nə ilə razılaşmaya bilərəm ki, yəni kapitalizm belə təsir göstərsə də, amma rəssam özü sənətçi çalışa bilər ki, biraz işlərində o qədər də yaxın buraxmasın bu ideyaları. Sözsüz ki, yəni bir sənətçi öz əsərini satırsa, istər-istəməz orada hansısa bir izləyicinin bəyəndiyi momentlər sözsüz ki, getdikcə artacaq, o çalışacaq ki, həmin momentləri daha çox əlavə eləsin ki, daha uğurlu satış alınsın. Amma yenə də məncə romantikləşmiş obraza qaydanda bu çox var əslində, Azərbaycanda görmüşəm və deyə bilmərəm ki, o həmən artistlərin işləri necəsə fərqlənir. Sadəcə yaxşı satılır bu obraz, düzdür, kinolarda da. Hətta TikTokda çox görmüşəm ki, Louvre'da hansısa bir gözəl bir xanım gəlir, skeç eləyir. Yəni insanlar bilir ki, bu həqiqi həyatda bu belə deyil. Amma bu sadəcə qəşəng görsənir. Üzr istəyirəm, məncə o gənc nəslin psixologiyasına çox böyük təsir eləyir, xüsusən də tələbələrin ki, belə bir obraz, onlarda məsələn əsərlər, işlər hansısa praktikal səviyyədə alınmayanda onlar çalışırlar ki, obrazdan başlamağa və obrazda özün yəqin ki, bilirsən hansı orada obrazın momentləri var, kimsə narkomandır, kimsə alkoqolikdir və başlayırlar ki, bu sahə ilə, bu yolla özlərini müəyyən qədər uyğunlaşdırmaq hansısa sənətçiyə. Amma heç kəs yəni onun əks tərəfini fikirləşmir ki, o insan nə dərəcədə, nə qədər əziyyətli əməklə məşğul olur və onun ideyaları, o hardan bəhrələnir, hardan ilhamlanır. Məncə daha vacib budur. Çox fərq görmürəm, amma Azərbaycanın plusu hardadır? Məncə burada daha geniş sahələr var, nəinki mən yaşadığım şəhərdə və bizdə daha çox incəsənət idi. Yəni biz daha çox fırçalarla, boyalarla çəkirdik, nəinki qrafika ilə məşğul olduq. Yəni bu minusdur. Amma Azərbaycanda mən görürəm ki, inkişaf var. Amma əlbəttə ki, hələ o şeyə çatmayıblar da, yəni. O məqsədə hələ çatmayıblar. Mən sənə deyərdim ki, yəni xəbəri olan bir insan kimi Azərbaycanda o inkişaf ancaq fərdlərdən, məsələn, tələbələrdən asılıdır. Onların çiynində dayanır. Hansısa il, məsələn, hansısa bir 4 illikdə akademiya, tutaq ki, digər bir universitetə hansısa bir neçə istedadlı qəbul olunana qədər artıq istedadlı tələbə daxil olursa və rezultat belə gözəl alınır. Yəni orada pedaqoqlardan demək olar ki, heç nə asılı deyil, çox qədim, hətta bəlkə Sovet dövründən də necə ki, Rusiya imperiyası vaxtında Avropadan mənimsənilmiş o praktika ilə hələ də təhsil keçirir. Yəni bu yaxınlaracan orada kompüterə, ümumiyyətlə digital formata hansısa bir muxlivatda belə baxılırdı ki, yəni belə eləmək olmaz. İnstrument kimi yox, yəni digitalın, kompüterin, dizaynerin olsun, digər qrafikin həyatında rolu belə baxılırdı ki, qabaqda o ona kömək eləyir nəsə. O privilegiyadır. Amma əslində yəni hamı çalışırdı tələbələr izah eləməyə müəllim kollektivə ki, yəni bu sadəcə bir instrumentdir. Tələbənin özünün hansısa bir ideyası yoxdursa, kompüter onun üçün heç bir ideya yaratmayacaq. Biraz bundan əvvəl finish elədiyim proyekt Çayxana Media ilə idi və orada Əli Malikovdur deyəsən, səhv eləmirəmsə, bu şagirdin adı o məktəbdə
diskriminasiyaya məruz idi öz seksuallıq orientasiyasına görə və məqalə yazmışdı və o məqaləyə mən illüstrasiyalar çəkmişdim. İlk dəfə idi çayxana ilə işləyirdim və artıq 3 ildir ki, o medianı izləyirəm və düşünürdüm ki, nə vaxtsa mən də illüstrasiya çəkəcəm və axırda bu oldu. Məsələn, open call-lara münasibətin necədir? Məsələn, Bakıda olan vaxtda, ümumiyyətlə Azərbaycanda, Bakıda yaşayan rəssamların, sənətçilərin sən necə qiymətləndirirsən? Yəni, xaricə çıxışların və ya bacarıqların, onlarda olan informasiyanı? Məncə bu ən çox tələbələrə çox yaxşı bir həm təcrübədir, həm də aqil vurğulağı kimi burada əgər mükafat varsa, yəni sənin işin dəyərləndirir və bu çox yaxşı bir şeydir. Amma məncə millətdə biraz güvənsizlik var belə şeylərə. Yəni əgər hamı ora qaçmırsa mən niyə gedirəm? Bu biraz bizim mentalitetdə bəlkə təzə bir şeydir və ona görə ona görə yəni güvənmirlər. Sən necə fikirləşirsən ki, bunun çıxış yolu nədə ola bilər? Məsələn, onlar hətta müraciət eləsələr bu open call-dur. Yəqin ki, sən izləyirsən Instagramda, digər sosial şəbəkələrdə onların olsun illüstrator istəyir rəngkar işlərinin səviyyəsini. Yəni bu işlərlə oralar müraciət eləsələr, bir neçə dəfə və uğursuz alınsa, bu onların ruhdan düşməsinə səbəb olmaz səncə? Məsəl üçün, özümü qoysam, yəni mən çox ruhdan düşərəm. Amma yenə də bu da bir dərsdir, bu da bir, necə deyim, səni bir rəssam olaraq, bir hardasa biznes insan olaraq səni öyrədir ki, necə podxod eləməlisən. Ora biraz problemlidir məncə Azərbaycan sənətçiləri üçün. Çünki biraz dil problemi var, sözsüz ki, yəni xarici dil ingilis dilində də əsasən open call var. Yəni Azərbaycanda mən bildiyim qədər open call açıq çağırış keçirdilmir. Keçirdiləndə də çox primitiv formada, yəni heç nəticəsini onun gözləməyə dəyməz olan bir formada keçirilir. Məncə mən açıq çağırış görmüşdüm. Nizami Gəncəvinin deyəsən 100 illiyinə aid olan. Düzünü desəm mən orada iştirak edərdim, amma mən bilirəm ki, mənim işim hansı kateqoriyalardan tənqid olunacaq və ona görə mən bilirdim ki, məndə bir şans yoxdur və nə inkişafa şans yoxdur və nəsə öyrənməyə şansım yoxdur. Çünki mənim zövqümə orada 90% işlərinin çoxusu biraz primitiv olacaq, hardasa klişe olacaq. Amma məncə çox aydın və açıq şəkildə şərtlər yazılmalıdır. Yəni mənim üçün o vacibdir ki, mənim işim necə tənqid olunacaq, yəni nəyə fikir verilir. Hansı şərtlər nəzərdə tutursan? Fiziki yoxsa mövzu cəhətdən? Mən belə başa düşdüm ki, sən mövzu cəhətdən fikirləşirsən ki, tənqid olunacaq sənin işlərin və belə bir qadağa var ki, sənin işlədiyin iş orada ola bilməz. Yəni sən elə mövzulara toxunacaqsan. Mən ən çox ideya fikir verirəm. Yəni texniki biliklər, onların hamısını öyrənmək olar vaxtilə. Amma əgər mənim ideyam güclüdürsə və mən ötürdüyüm artist statement-ə nə deyirlər Azərbaycan dilində, rəssamın hələ ki işlər demək. Ona görə iştirak edeyim açıq çağırılışlarda. Sənin artist statement-ın güclü olmalıdır, yəni arqumentlər gətirməlisən və bu iki şey bir-birinə kömək olmalıdır. Sırf sənin gözəl çəkdiyin bir portret yox və yaxud hansı bir illüstrasiya yox. Ona görə şərtlər belə olmalıdır ki, insanın, rəssamın hansısa bir individual baxışı açılmalıdır da orada, görünməlidir. Ola bilsin, amma bax, məncə sən də razılaşarsan bu fikirlə ki, orada iştirak edən həmin Nizami Gəncəvi barədə olan open call-da iştirak edən rəssamlar, yəni biz razılaşdıq ki, orada bir çərçivə var idi və o çərçivədən yəni ki, həmin müəyyən mövzulara orada toxunmaq olmazdı. Bəs istənilən mövzuya azad şəkildə harada toxuna bilər gənc Azərbaycan sənətçisi, yəni Instagramdan başqa? Instagramda da, məsələn, belə bir şərait yaranıb ki, məsələn, o followerlər deyək və ya oyunla maraqlanan insanlar kimdir Azərbaycan sənətçisinin işi ilə maraqlanan? Ya həmin bir icma, sənətçi dostları, ya yaxın qohumları, ya da random tanımayan insanlar.
Ona görə də bu biraz onun ruhlanmasına da məncə mənfi təsir göstərir ki, səni həmişə eyni adamlar sənin işini bəyənir. Hansılar ki, yəqin ki, heç onlar hər bir işdən orada sərgiləsin, onsuz da onu bəyənəcək. Yəni bir yenilik orada baş vermir. Belə dead end kimi bir platforma yaranıb Instagramda Azərbaycan sənətçisi üçün.